Sen Allah'ı tazim edebilmirsen kalbinde ona göre. Allah'ı kalbde hamdan, her şeyden çok tazim etmelisin sen. Allahu Akbar. Sen Allahu Akbar diyende hiç bilirsen ne dersen kardeşim. Allahu Akbar. O en büyüğüdü. Allah en azametlidir. Allah en güclüdü. Her şeye kadirdi. Allah Subhanahu ve Teala. Sen öz kalbinde Allah'ı təzim etdiyin kimi heç kimi təzim etməməlisən. Ona görə bir dəfə and içməyin sənin, vallahi qardaşım belədir. Bəs edir ki, vallahi deyirsən. Sən niyə and içib qarşındakını inandırırsan? Deyirsən ki ona, vallahi. Elə bir nəsə dedin ona, inanmadı yox. Deyirsən ki, vallahi. Yəni, mən Allahımı and içdim. Dedim, vallahi. Deməli, bağlandı söhbət. Amma insanın qəlbində Allah olmayanda, hamıdan aşağı olanda, yüngül olanda vallahi ne sağa sola necə gəldi deyir. Amma qəlbində başqa bir şey, əzəmətli, Allahdan böyük olanda ona and içməyə qorxur. Vallahi şeyxlərdən biri danışır ki, bir nəfər qayıdıb, tövbə edib gəlib batil firqədən. Elə bir yerin qazisi olub, axundu olub, meçidin imamı. Başqa firqədə olub, məzhəbdə. Sonra qayıdıb gəlib sələfə olub. O hadisə, o vaxtında olan şeyi danışır şeyxə. Şeyx də danışanda şəxsən eşitmişəm. Dərslərin birində deyib. Deyir ki, başıma gəlib nə? İnandırmaq üçün mübahisələr olurdu, söhbətlər, ailə söhbətləri filan, nəsə işi, işdə problem olanda gəlirlər bunun yanına, axundun yanına. Bu and istirirdi. Deyirdim ki, denən vallahi eləməmsən, Allah and iç, Allah and içirdi. Deyir, bir dəfə günlərin bir günü deyir, dedim vallahi, dedi vallahi yanındakı dedi ki, sən ona Allah and içmə, and içdirmə. Orada övliya var, övliya. O vaxtda, o yerdə yaşayan bir övliya olub, adını unutmuşam, deyir adını orada. Deyirəm, ona and içdir. Deyir, dedim ki, ona and iç, and içmirdi, qorxusundan deyir. O qədər Allaha yalandan and içir, eybi yox, Allaha yalan. Ona and içmi qorxusundan axı. Dedi, yox, deyir, ona and içmərəm. Sən demək yalan deyirmiş. Ona görə and içməyib o övliyaya. Salih insan olub, ölüb, yaşadığı yer. Ona, niyə? İndi də insanlar var, ətəğa deyirlər. Ətəğa, Allah deyir, ətəğa. Ətəğa and içmir, qorxur. Filan ki, filan imam, filan and içmir, qorxur axı. Vallahi insanlar var ki, Allaha yalandan and içir, İmam Hüseynə yalandan and içə bilmir, qorxur. Niyə qorxur? Qəlbində o qədər təzim edir, bilir ki, birdən mənə nəsə toxundurar, yalandan and içərəm ona, nəsə zərər vura bilər. Kim zərər vura bilər sənə Allahdan başqa, qardaşım? Kim sənə cüzid olsa zərər toxundura bilər? Nədən qorxursan sən? Yox, amma yox. O and içməyən var, ey. İmam Hüseynə, başqa imamlara filan, ətəğaya filan qorxudan. Özünə sual vermişsən, niyə görə and içmir? Ona görə ki, eytiqad edir ki, doğru olmasam, düz danışmasam, birdən həyatıma nəsə eləyərim, mənə nəsə eləyərim. Qorxur da, yoxsa niyə and içmir ki? Yəni, başıma nəsə gələr, başıma nəsə gələr mənim o tərəfdən. İmamdır. Bu nəyin zəifliyidir, qardaşım? Peyğəmbər aleyhissalatu vəssalam buyurur, mən hələfə bi qeyrilləhi fəqəd əşraq. Kim Allahdan başqasına and içərsə, şirk qoşmuş olar. Allaha şərik qoşmuş olar. Digər vaidə kəfara küfr etmiş olar. Allahdan başqasına and içmək nədir, qardaş? Niyə olmaz? Bəzi alimlər deyiblər ki, böyük küfürdür. Lakin səhih budur ki, kiçik küfürdür, böyük də ola bilir. İnsan qəlbində Allahı ən böyük, onu təzim etməlidir Allahı. Vallahi, Allah. Lakin biz Allahı qəlbimizdə ən aşağı tuturuq. Ən aşağı tuturuq. Əhsən, bu məqamda ən gözəl şəhidlərdəndir. And istəyinə görə deyir, gözümü yalancı saydım. Görüb, ya Allah, Allah deyib, mən necə inanmıyorum. Yəqin ki, bu səhv eləyib, gözlərim səhv eləyib. Qardaşım, bu peyğəmbərlərin tohidi idi. Peyğəmbərlərin tohidi. İbrahim əleyhissalam. İbrahim aleyhisselam Allah'tan vəhy gələndə ki, uşağı kəs oğlu İsmail neynədir? Niyə? Niyə yarab? Niyə? Bəlkə yox. Yox, qardaşım. Allah subhanahu və teala deyir ki, İzcə Rabbəhu bi qalbin səlim. O vaxt İbrahim Rəbbinin qarşısına səlim qəlbinə gəlmişdi. Nə deməkdir səlim? Tərtəmiz Allahdan başqa heç nə yoxdur. Səlim qəlb. Bax, budur, qardaşım.
Yoksa şirk, mirk, bidət, küfür, əsas doludur orada. Haqdır. Çirkinliyi baxılır. Bu yox kardeşim. İnsan kalbini yuya bilmir. Təmizləsin, getsin sabunla. Yox. Kalb başka şeylə təmizlənir. Saf eləmək lazımdır. Ağabbağdır, nöqtə düşür. Dərhal təsir eləyir ona. Kalb bilmirsən kardeşim. Kalb. Vallahi bir iki dəfə başkasına Allah'a yalandan and iç. İnsan and içir, and iç. Günahlar elə belə deyil. Bir də görəcəksən ki, ah, mən bugün ətəq and içdim. Ətəq. Niyə? Böyük günah, böyük günah kimi qalmır. Bir müddət kiçik günah olur sonra. Şeytan dayanmır. Sonra görürsən ki, Allah billah, mən harada hara gəldim. Mən artıq gülə-gülə şirk eləyirəm. Vəssalam, bağlandı söhbət. Bax, burada şeytan hədəfi budur. Burada öldürüm. Yəni, burada saxlamaq istəyir ki, sən öləndə bundan öləsən. Lakin... Belə çox olur, qardaşım. Rahibin rəvayətləri var. Belə nə qədərdir? Yəni, sən elə bilmə ki, indi mən bunu edirəm. İndi bunu edirsən. İndi bunu edirsən, indi içki içirsən, zina edirsən, hərdən bir qumar oynayırsan, məhlədə az-az. İndi budur, amma vallahi o dərəcədə qalmır o günah. Birazdan kiçik şirk eləcəksən. Əvvəl biraz sən öl, mən öl, canım haqqı, atam haqqı, atam haqqı. Yox, çünki yəni, o qalmır axı bir dərəcədə axı. İmam İbn Qeyyim Rahimullah Mədəru Səlikində Cavabül Kəhfidə deyir ki, günahın aqibətindən, cəzalarından biri özündən sonra günah gətirir. Günahın savab əməl özündən sonra savab gətirmir. Allah müvəffəq edir, bir dənə savab edirsən. Günahın cəzalarından biri də, günah dalınca biri. Biri etdin, dalınca biri. Biri getdi, getdi. Ona görə alimlər deyiblər ki, kim tövbəsini saxlayırsa, kim tövbəsini hələm günah edib, sonra edərəm deyirsə, bir neçə məhzura düşür, yəni problemə düşür. Ən birinci ona düşür ki, günah bir dərəcədə qalmayacaq, bunu bil. Deyirsən, hələm edərəm, sonra edərəm. Sonradan çox olacaq, böyüyəcəksən, edəməyəcəksən. Qəlizləşəcək, çətinləşəcək, ağır olacaq. Çünki bir, indi bir idi, sonra 50 olacaq. 50-dən ümumiyyətlə qayıtmaq olmur, axı, qardaşım. Əvvəl-əvvəl az ikinci problemi hansıdır? Əcəl, nə bilirsən, kim möhlət, zəmanət verib sənə? Gələn Ramazanda edəcəksən, kim zəmanət verib sənə? Gələn Ramazanı. Yəni, problemlə qarşılaşır.